Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın tanınmış memarı ve rəssamı Rasim Əliyev vəfat edib. Axşam Az xəbər verir ki, bu barədə sənətşünaslıq üzrə elmlər doktoru Profesör Elçin Əliyev sosial şəbəkədə məlumat verib. Rasim Əliyev 87 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Gəncə şəhərində anadan olan memar Naxçıvanda Hüseyin Cavidin qəbri üzərində memarlıq xatirə kompleksinin Heydər Əliyev adına Bakı Beynəlxalq və Naxçıvan hava limanlarının, Bakının bir neçə metro stansiyalarının, şəhərin əsas parklarının, Azərbaycanın Türkiyədəki səfirliyinin binasının və digər memarlıq sahəsində özünə məxsusluğu və bənzərsizliyi ilə seçilən layihələrin müəllifi və həmmüəllifidir. Rasim Əliyev Şöhrət Şərəf və İstiqlal ordenləri ilə təltif edilib. Paytaxtda mikrorayonların Əhmədli qəsəbəsinin salınması onun adı ilə bağlıdır. Allah rəhmət eləsin. Amin, amin.